May bayramlarında MDB ölkələrinə turisti səyahətlərin reytinginə Azərbaycan, Belarus və Qazaxıstan başçılıq edir. İlk onluğa Bakı, Minsk, Nursultan, Almatı, Daşkənd, Bişkek, Kişinyov, Düşənbə, Aşqabad daxil edilib. Turstatın məlumatına görə turistlər may ayında MDB şəhərlərinə 3-5 günlük səyahət edir və günə 60-120 dollara yaxın pul xərcləyir. Qeyd edək ki, Rusiyada bayramlarla əlaqədar 1-5 may və 9-12 may tarixləri qeyri-iş günləri hesab olunur.